Sağ ol, bir saylı kız kurmak kendi kitaplanasının kitaplanası Happy Love Freedom. Ben bugün size Yusuf Samedoğlu hakkında məlumat vereceğim. Yusuf Samedoğlu 1935-ci il dekabrın 25-də Bakı şəhərində məşhur Azərbaycan şair Səməd Vurğun ailəsində anadan olmuşdur. Əslən Qazar rayonunun Yuxarı Salahlı kəndində Bəlikovlar soyundandır. Moskvada Yazıçılar İttifaqı nəzdində olan Qorki adına ədəbiyyat institutuna daxil olmuşdur. Həmin institutun 4-cü kursunda Azərbaycan Dövlət Filologiya Fakültəsinin 5-ci kursuna dəyişmişdir. 1957-1958-ci illərdə Azərbaycan Jurnal Redaksiyasında Ədəbi İşçi Nəşir Şöbəsində müdür, 1960-1965-ci illərdə Zabbarlı adına Azərbaycan Film Kinostudiyasında Kinostudiyanın Senar Redaksiyası Həyətinin üzvü, 1965-1969-cu illərdə baş redaktor, Azərbaycan Film Kinostudiyasının direktor müavini, 1969-1976-cı illərdə Ulduz Jurnalının baş redaktoru, 1976-1987-ci ildə Azərbaycan Jurnalının baş redaktoru vəzifələrində işləmişdir. Azərbaycan Yazıçılar Birliyi Çatırının həyətində seçilmişdir. 26 Noyabr 1991-ci ildə təşkil edilən Azərbaycan Respublikasının Ali Sovet Milli Şurasının tərkibinə daxil edilmişdir. 1998-ci ilin avqustun 17-sində vəfat etmişdir.